Bu Erbeğin Zuhura gedən yoldur. Erbeğin Zuhura gedən yoldur. Bu Zeynep Hanım'ın adımları sən demə Zuhura gedən yoluymuş. O Hüseyin'in Mədinədən Kərbəlaya gəlişi Zuhura gedən yoldur. Və bu səhnələr onu göstərir. Dünya da get-gedə anlayır. Hərdən insanlar ruhdan düşəndə Erbeğin qoymur insanlar ruhdan düşsün. Gedəndə dedi ki, atam gün gələcək, sən mənə fəxr edəcəksən. Ayıldım yuxudan, dedim ki, əmir şəhiddir. Hayır, bu nə söldü ki, bu həmən çölə gələn ağlayır, gedən ağlayır. Bu o söldü ki, belə adlanır. Gəhi Neynəvə, gəhi Kərbələ, elə müptəla eləyib bizi bu həmən çölə Şəhi Kərbəla. Ya Rəbb, bu binəvələr sən Neynəvəyə çək, Şahi Nəcəfdən onlar Kərbəlayə çək. Hazreti İmam Hüseyin olmasaydı həyatınızda nə olmazdı? Hazreti İmam Hüseyin Aleyhisselam olmasaydı, mən olmazdım.